Şair sormaq edən vətən yaxşı Adı gəlcək mənim xəndan göründü Xəndan göründü Şair sormaq edən vətən yaxşı Qudayar tək bir qəhrəman göründü Dastan
nə hatırlarsın? Yoxdur tamamlanır. Oxu tutam, intramı vururam. Mən, düp, baş. Gözüm, gözüm. Gözüm ayı. 1, 2, 3. Yes, 1, 3. 2 dəfə, hamam, yaxşı. 2 dəfə. 1, 2. Ayşe, tongalım. Ayşe, tongalım. Tullar. Səvriyyəli verdin da. Orada nə var? Kəbə? Qorxulu deyə incir astı. Ağaçların birliyinə bax ya Ayşe. Nə qəşəngdir. Hə? Gözəl. Qəşəngdir.
Gel görüm, gel gidik bir baxaq. Gel görüm. Hər şey yaxşı. Çox gecəyində hər şey. Amma bax. Wow, buna bax.
Yaxşı.